görüş başladı. Avstriya futbolcuları oyuna başlayırlar. Avstriyalılar kırmızı geyimde oynayacaklar. Milli komandamız ise ak geyimde mübariz aparır. Avstriya hücum futbolunu xoşlayan bir komandadır. Çelme zərbəsi yerine yetirilir ancaq kapitan Yanko yaxşı oynuyor. Efran İsmailov hücumu devam ettirecek ve bu komanda ile oynamak çok çetin olacak. Yüksek fiziki hazırlıklı, uca boylu, sürətli futbolculara sahibdir Avstriya komandası ve sürətli oyuna üstünlüğü verir. Məhz sürətli oyuna. Yanko, Yanko'nun zərbəsi top kapının üstünden keçir. Schalke, Beşiktaş, Werder, Bavaria, Mainz, West Bromwich Albion ve diğer klublarda nümayəndələri var Avstriya milli komandasının. Efran İsmailov'un ötürməsi. Elmir Allahverdiyev hücuma koşulur. Kapı kaçtı, ötürmə vermiyorlar. Allahverdiyev bir qədər gözlüyor. İndi ötürməsini verir ancaq bir qədər sürətli oldu. Sürətli oldu. Ivanşic. Zərbə və dirək. Təkrar zərbə. Boş kapıdan çıxardır futbolcularımız topu. Əhsən. Fuchs. Arnautovic. Qayda pozulur. Qayda pozulur. Təhlükəli bir nöqtədən cərimə zərbəsi vurulacaq. Qırmızı vərəqə. Qırmızı vərəqə. Çox təəssüf Saşa Yunusoğlu'ya. Qırmızı vərəqə. 27-ci dəqiqədə hakimin qərarı çox sərt oldu. Predol. Dragovic. Fuchs. Fuchsun ötürməsi Kamran Ağayev. Kamran Ağayev ikinci cəhdə topu tutur. Top saxlamaq, sürətli oyun cəhətdən milli komandamızı qabaqlayırlar. İndi hesab açıla bilər. Kamran Ağayev yaxşı oynuyor, kapı boşdur və 1-0. 1-0 Ivanşic. Fukudak. Buraya yani doğru ötürməsi. Rafəliyev topun ardınca qaçır. Son anda Dragovic. Bəli, hazırda Avstriya milli komandası əvvəlki gücündə deyil, yəni 5-6 il əvvəlki gücündə deyil, komandada da nəsil dəyişikliyi getdi. Baxımdan istifadə etmək olardı. Rəqibin bu vəziyyətindən Efran İsmailov gözəl ötürdü Rafəliyev. Ancaq qapıçı vaxtında irəli çıxdı. Qapıdan zərbə ilə. Bu görüşdən 4 gün sonra Azərbaycan futbolçuları səfərdə daha bir çətin oyun keçirəcəklər. Rəqibimiz qrupun favoritlərindən olan ikinci yer uğrunda mübarizə aparan güclü Türkiyə yığmasıdır. Qeyd edək ki, milli komandamız başda keçirilən oyunda Türkiyə məğlub edib. Zərbə və top qapının üstündən keçir. Rafəliyev. Ruslan Abuşov. Çox gözəl Vaqif Cavadov. Ona top ötürməyə olsun. Budakın ötürməsi. Efran İsmailov və qapıçı. Dalga Arena stadionu tam olarak dolmasa da 5000'e yakın azarkeş bu oyunu canlı olarak stadiondan izleyir. Arnautovic'in ötürmesi de alınmadı. Vagif Cavadov yine de esas silahımız. Sürekli eks hücumlar olacak. Alaba. İkinci top vurulabilir ve 2-0. 2-0. İkinci ise derhal başlayan kimi. Avstriya milli komandasının hazırki heyetinde en çok gol vuran oyuncu Sobet Ümmet'lə heyətə çağırılmış futbolçular arasında ən çox gol vuran futbolçu Ivanşic. Daha bir təhlükəli vəziyyət və 3-0. 3-0. Yenə müdafiəmizin kobud səhvi. Rəşad Sadıqov. Vurğun Hüseynov. Ufuk Budak. Müdafiə xəttində mən deyərdim ki, bugün ən yaxşı oyun göstərən məhz Ufuk Budakdır. Efran İsmailova çox gözəl ötürmə verdi. Efranın zərbəsi top qapının üstündən keçdi. Yunusovic. Kapı karşılığı ötürmə və Kamran Ağayev. Təsadüfi deyil ki, Avstriyalı futbolcular daha çox Almanya Bundesligasında oynayırlar. Və indi Avstriya milli komandasına heyətinə nəzər salsaq, Almanya'da bir neçə klub var ki, Avstriya futbolcuları orada çıxış edirlər. Vüqar Nadirov. Vüqar Nadirovun zərbəsi. Gol! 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 Vüqar Nadirov. Əhsən Vüqar Nadirov. Oyuna daxil oldu və gözəl bir gol vurdu. 74-cü dəqiqə və Vüqar Nadirovun golü bəlkə də kiçik də olsa, kiçik də olsa Azərbaycan azarkeşləri üçün, futbol sevərlərimiz üçün kiçik bir təsəlli olacaq.
Vüqar Nadirov və sübut edir ki, o əsas heyətdə oynamağa layiqli futbolçudur. Vaqif Cavadovun əvəzinə meydana daxil oldu. Vaqif Cavadov bugün heç nə ilə yadda qalmadı. Vüqar Nadirov isə meydana çıxan kimi biraz əvvəl qeyd etdim ki, sanki Vüqar da bir qədər fəal deyil. Ancaq fikir verin, topu ələ keçirən kimi çox gözəl bir gol vurdu. İzləyirik qolu müxtəlif rakuslardan. Top dirəyə deyərək çərçivəyə daxil oldu. Bax, belə zərbələr vurmaq lazımdır, özü də tez-tez. Elnur Allahverdiyev. Şükürovun da yoxluğu bugün görünür meydanda, çünki Mahirin də komandada olması ən azı cinahlardan rəqibin təzyiq altında saxlanmasına kömək edir. Konkret bir açıqlama verməyib və bildirir ki, bu barədə hələ AFF-dan da, Azərbaycan Futbol Federasiyaları Asosiasiyasından da ona heç bir təklif daxil olmayıb. Ola bilsin ki, mümkündür ki, Berti Fox top pirə dəydi Alaba'nın zərbəsindən sonra. Yenidən top etdirirlər futbolçularımız. Qapıya doğru zərbə Kamran Ağayev. Kamran Ağayev yaxşı oynuyor və top meydandan çıxdı. Daha bir təhlükəli vəziyyət. Zərbə və 4-1. Zlatko Yunusovic oyunda son nöqtəni qoydu. Şarner. Və beləliklə baş hakim İsveçləri referi bu mübarizəni başa vurdu. 4-1 hesabı ilə Avstriyalılar milli komandamızı məğlub etdilər. Saşa Yunusoğlu'nun qırmızı vərəqə alması oyunun dönüş nöqtəsi oldu. 10 nəfərlə Avstriya yığması kimi komandaya qarşı oynamaq çox çətindir. Qol şanslarımız oldu, amma yararlana bilmədik. Göstərdiyi oyuna görə komandaya hər hansı iradım yoxdur. Qələbə qazandığımız üçün çox şadam. Bu qələbənin səfər oyununda əldə olunması xüsusilə sevindiricidir. Rəqibin azlıqda qalması özünü göstərdi. Oyundan əvvəl bu hesabla qələbə qazanacağımıza inanmırdım.